Bugün Almanya'nın paytaxtı Berlin şəhərində DAS təşkilatının təşkilatçılığı ilə Azərbaycan səfirliyi önündə Müsavat Partiyasının üzvü Tofiq Yaqubluya destek aksiyası keçirilib. Aksiya iştirakçıları Tofiq Yaqublunun dərhal azadlığa buraxılmasını tələb ediblər. Əgər Tofiq Yaqublu həqiqətən də həmin insidentdə yumruq vurmuşdursa, adamı öldürmüyor, bıçaqlamıyor, xəsarət yetirmiyor. Lafda çıxıb yumruq vurur. Bu yumruğa görə insana 4-6 iş kəsirlər. Biz Tofiq Yaqublunun azad olunmasını tələb edirik. Bildiğiniz gibi Almanya'da, dünyanın bütün Almanya'nın Berlin şehrinde DAS təşkilatının özleri Tofiq Yaqublu için azadlık aksiyası geçirdi. Sonra ölüm azlığına başlamıştır. Yani ne su kabul edilir, ne yemek azlıktır. Azlık elan edip ve ölüm azlığı adlandırılır. Bu Tofiq Yaqublu'nun yani bir devizi var. Ya azadlık, ya mənə bəraət kazanacağım, ya da məhvolub gedəcəm. DAS təşkilatının koordinatoru Rafiq Təhməzov Tofiq Yaqubluya destek aksiyalarının təkcə Almanya'da deyil, Avropanın müxtəlif ölkələrində də keçirildiyini deyib. Tofiq Yaqublu ilə əlaqədar Məmməd bəy burada xeyli onun son həbs olması ilə bağlı. Çünki bundan əvvəl də həbs olunmuşdu. Bundan əvvəl də özü və ailəsi bir neçə dəfə siyasi təzyiqlərə məruz qalmışdı. Amma son olaylarla bağlı Məmməd bəy burada bir xeyli geniş izahat verdi, bir xeyli geniş danışdı. O hadisənin necə baş verilməsi, necə aparılması, hansı sürətdə həyata keçirilməsi, bunların hamısı haqqında məlumat verdi. Amma sözün həqiqi mənasında və yaxşı mənasında bunların heç birinə mən düşünürəm ki, gərək yoxdur. Tofiq bəy Yaqublunun da bugün artıq 200-ə yaxın Azərbaycanlı siyasi məhbusun bir günahı var, bir etdiyi cinayət var. Onlar Azərbaycanda azad söz istəyirlər. Onlar Azərbaycanda korrupsiya rejiminin ləğv olunmasını istəyirlər. Onlar Azərbaycanda qeyri-demokratik rejimin sona gəlməsini istəyirlər. Onlar Azərbaycanda müxalifətin, deməli, normal şərtlərdə fəaliyyət göstərməsini istəyirlər. Onlar Azərbaycanda azad sahibkarlıq istəyirlər. Onlar Azərbaycanda azad fəaliyyət istəyirlər, azad yaşamaq istəyirlər. Azad söz sahibi olmaq istəyirlər. Azərbaycan bugün söz azadlığı indeksinə görə dünyanın 180 ölkəsi arasında 150-ci ya 168-ci yerdən səhv eləmirəmsə. Son illər artıq bu tendensiya belə gedir. Tofiq Yaqublu bir azad söz artısıdır. Tofiq Yaqublu bir korrupsiya qarşı mübarizə aparan bir şəxsdir. Azərbaycanın qeyrətli Qarabağ müharibəsində iştirak eləmiş, canını fədailəşmiş qeyrətli bir soydaşımızdır, vətəndaşımızdır. Avropada, dünyanın müxtəlif yerlərində, bir neçə yerində, Almanya'da o cümlədən təbii ki, onunla bağlı aksiyalar keçirilir. O cümlədən bugün bizim DAS təşkilatının üzvləri aksiya keçirilir. O cümlədən Berlin şəhərində Əfqan bəy Muxtarlı və onunla bir neçə siyasi aktivistlər birlikdə arzu aksiyası keçirilir. Nürnberg şəhərində, digər şəhərində soydaşlarımız bu prosesə dəstək olurlar. Və bütün dünyaya göstərirlər ki, Tofiq Yaqublu Azərbaycanda belə deyim də, haqq axtardığı üçün, haqq dalınca olduğu üçün həbs olunubdur. Və əmin olun ki, bütün bunlar Azərbaycan hakimiyyətinin, Azərbaycan dövləti üçün utanc gətirdiyi, gətirə biləcəyi, deməli, etdiyi əməllərdir. O əməllər ki, onlar Azərbaycan adına ləkə gətirir. Çünki Azərbaycan hökuməti artıq dünyada tarixə qovuşmaqda olan diktatura, qeyri-demokratik və yaxud avtoritar rejimlərin bir növ sonuncu davamçılarındandır, çox təəssüf ki. Və biz buna görə bir xalq olaraq, bir millət olaraq bəzən utanç hissləri keçiririk sözün həqiqi mənasında. Bəzən mühacirləri qınırlar, bəzən mühacirlərə vətən xaini deyirlər, cinayətkar deyirlər. Məncə vətən xaini sözün azadlığını demək görmür. Məncə vətən xaini oldu ki, neft gəlirlərinin 140 milyardın səmərəsiz yerə xərcləyəsən. Məmurların öz ailələrinə, öz şəxsi həyatları üçün, öz şəxslər var dövlətlərini düzəltmək üçün İngiltərədə, dünyanın müxtəlif yerlərində, Panamada, digər yerlərdə mülklər alasan, bizneslər qurasan və s. və ilaxır işlər görəsən. Məncə vətənə xəyanət oldu ki, büdcədən ayrılan pulları ən kiçik dövlət məmuru belə hansısa formada başqa adına büdcədən çıxardıb cibinə qoyur. Əsl vətən xəyanəti budur. Və Tofiq Yaqublu, bizim digər
siyasi məhbuslar, Fuad Qəhrəmanlı, Asif Yusifli, Asif Yusifli də Qarabağ qazisidir, Babək Həsənov, digərləri o cümlədən. Onlar hamısı məhz bu məsələlərə etiraz elədiyi üçün həbs olunurlar və bugün onlar ağır işgəncə alırlar. Ağır, belə deyim də, azadlıqdan məhrum olurlar, həyatları çərçivədədir. Onlar hər gün, hər hansı bir məhrumiyyətlərlə yaşamağa məcburdurlar. Buna görə də mən düşünürəm ki, biz bu cür aksiyalarımızı davam edəcəyik. Eyni zamanda burada fürsətdən istifadə edib bildirmək istəyirəm ki, Azərbaycanlı siyasi mühacirlər tərəfindən, xüsusilə ANT təşkilatı, Müsavat Haqqeyim təşkilatı və DAS təşkilatının təşəbbüsü ilə növbəti həftə, gələn həftənin təxmini qərar alınıb ki, gələn həftənin içərisində dəqiq məlumat, 4-cü ya 5-ci günü gələn həftə, növbəti həftə, Bonn şəhərində Almaniyanın Xarici İşlər Nazirliyinin idarəsinin qarşısında yenə də Tofiq Yaqubun azadlığına bağlı mitin keçiriləcək. Fransa səfirliyinin qarşısında etiraz aksiyaları keçirdirdilər. Dayandım bir 10 dəqiqə, 15 dəqiqə görüm axırı nə olacaq. Gördüm Fransa səfirliyi özü düşdü aşağı. 10 dola Allah'a mən bunu şahidə oldum dünən. Çıxdı, başladı vətəndaşların dərdi ilə maraqlanmağa. Dərdimiz nədir? Bura nəyə yığılmışıq? Çıx, əksinə. Mən neçə dəfələrlə gəlmişik bura. Dərdimizi çatdırmaq istəyirik, dərdimizi demək istəyirik. Həmçin, bax, bu Azərbaycan səfirliyini görürsən bu. İki gündə nə sizin boşunuzə Allah eləməsin bir iş gəlsin, bunları maraqlandırmaz, heç zaman maraqlandırmaz. Ona belə maraqlandırmaz ki, əgər maraqlandırsaydı, o bu günlər bizim yanımızda olardı, sizin dərdinizlə maraqlanardı ki, sizin dərdiniz nədir və istəyiniz nədir, hakimiyyətdən nə istəyirsiniz? Sonra dedi, deyirlər ki, Avropada yaşayan Azərbaycanlılar çıxır Azərbaycan. Xalqına qarşı, Azərbaycan xalqına qarşı mən and içərəm burada, mən blogerlərin yerinə heç vaxt and içmərəm. Öz yerimə və buradakilərin yerinə and içərəm ki, heç vaxt Azərbaycan xalqının yerinə danışmıblər, Azərbaycan xalqının yerinə söz deməyiblər. Deyiblərsə də haqqını deyiblər, tələb eləyiblərsə də haqqını tələb eləyiblər.